Axır ki tapdım Əfqanı, kalonkanın sahibi. Bu da Əfqan köməkçisi tanış olun, deyir mənim. Şahin, salam mələkim. Yəni bizim burada bir də eləməyimiz, yəni bizi özümüzü göstərmir, yəni. Yəni sən köməkçisən, kalonkadaş. Mən qardaşım da, yəni canım. Yəni bizi Əfqan, necə ağlıva gəldi ki, kalonkanı götürəsən, düşəsən küçədə? Mənim uşaqlıqda elə həvəsim olub da beləncinə şeylərə. Nəyə? Kalonkaya zədən meyxana həvəskar olmuşam. Belə. Nə Baku TV üçün meyxana deyə bilərsən? Deyə bilmirəm, amma belə qulaq. Kalonkaya ilə qulaq asırsan. Qulaq as görüm, evlisən, subaysan, neçə yaşın var? Subaya 33 yaşım var. Məcəb başdan içim kim kimə boy gedir. Uşaqlar da bilir yaşad floy. Hərdi yox deyə bir ki yoxsa boy. Sənə də var idi. Göndərirəm mən sənə mərkəran sayı. Mahnını qoyurlar, meyxanalarda, şən mahnılarda bələncinə. Mən də onun sumkasını, nə bilim, kömək edirəm də ona, yəni baxma da. Harda yaşayırsan? Mən Biləcərdə qalıram. Biləcərdə 28-də gəlirsən. Və sənin gəldiyin günlər var, hə? Mən ikinci günləyə gəlirəm. Deyir sənə əlindən tut, Allah da sənin əlindən tutacaq. Necə? Deyir sənə kimisə əlindən tut, o Allah da sənin əlindən tutacaq. Sən də onun əlindən tutursan. Mən də onun əlindən tuturam. Hə, niyə məhz ikinci günlər gəlirsən bura? Nə bilim, belə. İkinci günlər evdə oluram deyənə gəlirəm. Sənin haqqında artıq səhnəciklər quraşdırırlar. Baxmısan heç? Bilirəm, izləyirəm, görürəm. Öz səhifən var yoxsa? Yox, şeyizdə xoşlamıram mən. Bir dənə YouTube-da, yəni o mahnılar yükləyirəm. Meyxan Azad belə. Bir də ki, burada bu ərazilərdə sən maneçilik törədən var ki, oxutma. Yox, yəni qaydalar zətlərdə dillə yəni aşağı elə. Eləsi var, tanıyır da mən. Neçə ildir belə kalonka ilə gəzdirəm, tanıyırlar, heç nə demirlər. Polislər maneçilik bəzən törədir. Arada olur da, elə. Əfqanın burada dostları var, tək deyil. Orada görəsiz, çəkmə onu. İcazə vermirlər. Mən Əfqanı bu dəqiqə zülümlə çəkirəm gördüyümüz kimi divarın dibində. Hə, Əfqan, bəs arzuların, xəyalların, bunun axırı nə olacaq? Nə bilim mən. Arzu axırı ara getdi, getdi də. Axırı nə olub, sələ olacaq da, yəni ki, təbii ki, elə olun, sən olacaq. Yəni, gülməyimizə baxmayın da, yəni. Bununla pul qazanırsan heç? Verən olur 2-3 manat, yəni siqeyt bulur da belə. Harada oxumusan? Oxumamışam məktəb. Yəni 8-ə kimi oxumuşam, sonra oxumamışam da. Sonra nə işə məşğul olmuşsan? Belə işinə, belə avarasılır. Kalonka ilə gəzirir. Necə yaşından kalonka ilə gəzirsən? Çoxdur, bir 10 il var da. Bir 10 il var ki, beləncənə. Əvvələr harada gəzirsən? Meyxana əvəzkarıyam da, necə deyim, yəni. Bir-iki nəfərlə görüşmüşəm, Mahir Aybıratdır, yəni. Bir-iki nəfər nə olub? Bir də meyxan dedə bizi üçün nə olar? Deyə bilmirəm axı meyxan. Nə reaksiya verirlər bax küçədəki insanlar sənə? Nə bilim. Xoşlarına gəlir? Nə bilim, var da. Bir dənə Azu xanım sizə söz. Buyurun. Küçədəki deyir sizə insanlar nə reaksiya verir? Küçədəki insanlar o reaksiyanı verir ki, bax hal-hazırda deyim də. Telefonla çəkib promo TikTok atırlar. TikTok atırlar da, yəni paylaşanlar da olur. İndi də siz gəldiniz, laf yaxşı da olur, laf yaxşı olur. Qazandığını verirsən də, nə hansı bir məbləğ? Siqeyt alır, şey eləyirəm, verirəm. Qazanc, yəni mən qazanc üçün eləmirəm də, yəni bunu. Yəni özüm üçün, yəni dil xoşluqdur, necə deyim, yəni belə də. Yox, ümumiyyətlə işlədiyim bir yer var, gedib gəlib maaş aldığım bir yer var. Belə özüm ustanın yanında işləyirəm. Ustanın yanında dışında kalonka qoyursan, yoxsa yox? Bunu da aparıram. Yəni prokat kimi də verirəm bunu. Prokat əkçiyə verirsən prokata? 2 saati 20 manata da belə. 20 manata? Ha, çəkir. Məşhur olmaq necədir? Məşhur deyil, belə məşhur beləncənə olmur axı. Öz evin var yoxsa kirayədəsən? Yox, kirayədə qalıram. Elə ola bilər ki, ümumiyyətlə kalonkanı götürəsən, çıxıb gedəsən, bir də gəlməyəsən. Ha, olur, niyə olmur? İstəyirəm tərgidəm də, daha bunu bəs. Niyə ki, tərgitmə, maraqlı. Yox, ey, bəni. Yayda da neçə ildir mən belə gəzirəm? Yayda da gəlirəm də. Siz görməmsiniz, yəni yayda da gəzirəm belə. Bir iki Əfqan, niyə bir yerdə dayanmırsan ki, kalonkanı götürüb qaçırsan? Yəni, vərdişimdir də, bir yerdə. Birinci kalonkan yəqin ki, balaca olub, sonra yavaş uçub. Balaca idi, onu oğradılar məndən, sonra bunu veriblər mənə. Bunu elə bil hədiyə veriblər də, at gülümə. Bəlkə kimsə Əfqana hədiyə eləmək istəyər kalonka. Gətir feyirsən bura. Nəsimdir, nə edirəm? Yəni, bu işin axırı nə olacaq onu mədinə? Günə heç olmasa 20 manat çıxır, 20 manat çıxır. Siqeyt bu azad belə. Sən uğurlar arzuluyuram. Sağ ol. Hə,
çektik. Elə çekilişler var ki, həqiqətən də biraz çətin olur. Çünki gördünüz də o bir yerdə dayanmır. Onu tanıyanlar, görənlər görüb. Ve sadece bize maraqlıydı ki, bu oğlan kimdir ve ne eləyir? Niye belə eləyir bu oğlan? Yani aydın oldu ki, bu oğlan elə uşaqlıqdan bir tane kolonka götürüb, kaçır oraya, kaçır bura. Yani bu işle məşğul olur. Ve arada sırada da küçədən indi keçənlər ona 5 manat, 10 manat özü demişken sigaret pulu verir. Yani sizin beyninizdə olan suallara çalışdıq, cevap tapaq. Yani rahat olun. Oğlan sadece olarak ona bu hayat hoşdur. Bir kolonkayla gedir o tərəfə, gəlir bu tərəfə. Allah onda köməyi olsun.